Əvvəlcə karyera məsləhətçisi. Karyera məsləhətçisi kimdir? Karyera məsləhətçisi iş axtaranlara, iş axtarışında dəstək olan şəxsə deyilir. Sizə görə iş axtarıcısa, sizə iş axtarışsa dəstək verə bilərəm. Bugün 15 aprel 2025 tarixidir və mən bugün sizin üçün bəzi iş elanlarını nəzərinizə çatdırmaq istəyirəm. Qeyd edim ki, aralarında gecə növbəsində də olan sadə işlər var ki, həm xanımlar, həm bəylər görə bilər. Həmçinin təcrübə proqramı var ki, baxmayaraq ki, 3 aylıqdır, amma hər ay üçün 1300 manat verən bir təcrübə proqramı da var. Yəni ilk öncə onunla başlayım. Məsəl üçün Google Ads üzrə təcrübə proqramı var ki, bu Afia qrupdadır. Siz həmin işə müraciət edə bilərsiniz. Bundan əlavə yoldaşlar, başqa sahədə də işlər var. Məsəl üçün xadimə işi var, 400 manatdır. Bu misal üçün ümumiyyətlə xadimə işi bir neçə yerdə var. Bu xadimə işi misal üçün bu 400 manatlıq olanı Bakıxanov qəsəbəsində yerləşir və həmin ərazidə yaşayanlar yaxın ərazilərdə yaşayan şəxslər üçündür. İdman zalına lazımdır, 40 yaşınız olmalıdır. Və təmizlikçi işində işləmiş olan bir şəxs olmalısınız vaxtı ilə. Sonra satıcı kasser işi var yoldaşlar. Misal üçün 350 manat təklif edirlər. Bu isə Qaraqarayev metrosu tərəfdədir. Şirniyyat evinə lazımdır. İş saatı fərqlidir yoldaşlar. Səhər saat 8-15 dəqiqə işləmişdən günorta 3-ə qədərdir. Həmin ərazilərə yaxın yerlərdə yaşayan və təcrübəli olan şəxslər üçündür bu iş. Bundan əvvəl başqa rahat işlər də var yoldaşlar. Növbəti iş aşpaz köməkçisi işidir yoldaşlar. Baxmayaraq aşpaz köməkçisi işidir. Bu amma kifayət qədər qanedici əmək haqqı verir. 600 manat verir yoldaşlar. 8 noyabr metrosu tərəfdədir. Normalda bu işin əmək haqqısı nisbətən az olur. Bu kimi sahədə işləmiş şəxslər üçündür yoldaşlar. Aşpaz köməkçisi kimi maksimumda 30 yaşınız olan bir xanım olmalısınız. Başqa işlər, misal üçün cilalayıcı işi var yoldaşlar. Bu isə Çavalan qəsəbəsindədir, Keşlədə. Şükurqaçı işidir, belə deyək. Saat 9-dan, səhər 9-dan axşam 7-in yarısına qədərdir. Səhər 9-dan axşam 7-in yarısına qədərdir o iş. Əmək haqqısı normal iş, normaldır. Qeyd olunubdur, sadəcə mən demədim. Təxminən 700 manat civarında olmalıdır o iş deyəsən. Sonra dolum nəzarətçi işi var. Çünki orada bəzi detallar var deyən o məbləği tam olaraq özüm qəsdən demədim sizə. Dolum nəzarətçi işi var yoldaşlar. 600 manatlıq işdir. Su şirkətidir yoldaşlar. Əhmədli metrosu yaxınlığındadır bu iş. İş saatı 9-dan 7-yə qədərdir. İşiniz də bundan ibarətdir ki, su qablarının yuyulub doldurması, dolum yerinin təmiz saxlanılması, maşına su dolu qabların yüklənməsinə kömək göstərməkdən ibarətdir. Misal üçün şirniyyatçı işi də var yoldaşlar. Əgər təcrübəsizsinizsə, şirniyyat istehsal sahəsində təcrübəsizsə, baxın gecə növbəsində belə bir iş var. Yəni gecə saat 10-dan səhər 7-yə qədərdir. 450 manatdan da başlayır əmək haqqısı. İnşaatçılar metrosu tərəfdədir bu iş yoldaşlar. Sonra ambardar köməkçi işi var. Bu sizdən bəylər üçündür, 18-35 yaşlı kişilər üçündür. Ambar sahəsində təcrübə tələb edir sizdən. Bu yoldaşlar 600 manatlıq işdir, artandır və üstəgəl də bonuslar da var. 6 günlük bir iş rejiminə malikdir. Abşeron ticarət mərkəzindədir. Lövhətan qəsəbəsi yaxınlığındadır. Başqa bir iş də var yoldaşlar. Misal üçün qutabçı işi var. Bu isə 20 manat verir yoldaşlar. Bu Neftçilər xəstəxanasının yanında yerləşir. Neftçilər xəstəxanasının da adı səhv hatırlamamsa xalq arasında gedir də deyəsən. Nə gedirdi? Səhv ilə başlayırdı deyəsən. Yadımdan çıxdı. Xətai rayonundadır, əsas məsələ burasındadır. Ali məhkəmə ilə üzbəüz bir yerdədir. Təcrübəniz olmalıdır. Semaşka gedirdi də deyəsən ora. Semaşka getməlidir. Bir nömrəli xəstəxana getməlidir deyəsən ora anladım. Dayə işi var yoldaşlar. 900 manatlıq. Həzəslonovda yerləşir. 9 yaşlı oğlana baxacaqsınız. İş saat da 9-dan 6-ya qədərdir. Bazar gündə istirahətdir. Dayə işi başqa dayə işlər də var. Yoldaşlar bir dənə də iş var. Bu çoxlar düz əmək haqqısı qanunedicidir deyil, amma çoxlarının ürəyi istədiyi tipdir.
bağban işidir, amma bağban işi bildiyiniz kimi adətən ər və arvad tələb edirlər. Amma bu elə bağban işidir ki, burada həyat yoldaşını tələb eləmir. Elə bir dənə kişi xeylanı tələb edir ki, gəlsin, qalsın. Yəni bu hər zaman olmur. Və yaş aralığı da belə deyim də 40-60 yaş aralığında şəxslər üçündür. Bağda yaşayacaqsınız. Bağda yaşamaq şərti ilə olan bir işdir. Vişnovka bağlarındadır. Alballıq qəsəbəsindədir. Başqa bir dayə işi yoldaşdır. 600 manatlıq olan variantı da var. Bu isə 10 aylıq körpəyə lazımdır, amma bu sizdən rus dili tələb edir. Və həmçinin siz təkcə dayəlik eləməyəcəksiniz, həm də evdə köməkçilik funksiyasını da icra edəcəksiniz. Ona uyğun düşünürəm ki, azdır. 5 günlük işləyişmə verir, düzdür. Yəni 6 günlük deyil, saat 9-dan 7-yə qədərdir. 35-50 yaşlı şəxslər üçündür. 28 may metrosu tərəfdədir. Sonra başqa işlər, məsəl üçün sürücü işi var. 10 sürücüsü və sementovoz işçisinə ehtiyac var. 800 manatdır əməkçisi Fortis qrupdadır yoldaşlar. İş yeri Xırdalan şəhərindədir. Bakı və Sumqayıt şəhərindən də servisləri var. Sonra ütücü işi var yoldaşlar. 650 manatdır. Bu işdə təcrübəli çamaşırxanada işləmiş xanımlara ehtiyac var. İş saatda yoldaşlar növbəlidir. Yəni 3 dənə rejim var. Səhər, günorta, axşam, gecə bir də. Gecə növbəsi məsəl üçün 10-dan 8-ə qədərdir, 650 manat verir. Səhər növbəsi 8-in yarısından günorta 3-ə qədərdir. Günorta növbəsi isə günorta 2-dən axşam 11-in yarısına qədərdir. Bir dənə gecə növbəsində 650 manat verir, digərlərində 500 manat verir. Təcrübəniz yoxdursa da yoldaşlar, qeyd edim ki, təcrübəniz yoxdursa da müraciət edə bilərsiniz. Çünki yəni təcrübəsi olmayanları da müraciət qəbul edirlər. Amma yəni az öncə qeyd etdiyim əmək haqqı miqdarında olmayacaq da, yəni fərqli olacaq. Sonra Qabiyan işi var yoldaşlar, 550 manatdır. Bu Elmlər metrosundan 10 dəqiqəlik piyada məsafədə yerləşən bir restorana lazımdır. İş saatı da səhər saat 11-dən axşam 9-a qədərdir. Maksimumda 50 yaşınız olmalıdır. Ailəvi bir məkandır yoldaşlar, restorandır. Yasamal tərəfdədir. Sonra xadimə işi var yoldaşlar, 250 manatlıq. Bu xadimə işi ayda 8 dəfə ev təmizlənəcək, paltar yuyulub ütülənəcək bir işdir. Yəni konkret olaraq bəllidir artıq. Yəni ki, ayda 8 dəfə olacaq bir prosesdir. Yəni 250-ni də 8-ə böləndə təxmin edilir 60 manat. Bu Ağşəhərdədir yoldaşlar. Sonra dəmir sexində işçiyə ehtiyac var yoldaşlar. Kişilər üçündür. Əməkçisi 600-800 manatdır. Daha da yüksək alma imkanı var. 25-45 yaşlı şəxslər üçündür. Məştaqa qəsəbəsindədir. İşdə məftilin əyilməsi, kəsilməsi, boyanması və buna bənzər işlərdir. Sonra yoldaşlar başqa iş, çörəkçi işi var. Yoldaşlar qeyd edim ki, bu işlər ancaq bu işlərdən ibarət deyil. Daha yüksək səviyyəli işlər də var, daha xüsusi bilik və bacarıqlar tələb edən işlər də var, daha prestijli yerlərdə işlər də var. Yəni işlər elə ancaq bu işlərdən ibarət deyil, xəbəriniz olsun. Bankdan tutun, digər sferalarda da işlər var. Çörəkçi işi var yoldaşlar. Onunla bağlı da istəsəniz özəl dəstək verə bilərəm sizə. Həm bu, həm də digər iş elanlarla tanış olmaq üçün. Ümumiyyətlə təkcə iş elanlarla tanış olmaq üçün yox. Həmçinin iş axtarışınızda dəstək istəyirsinizsə özəl dəstək verə bilərəm. Davam eləyək. Çörəkçi işi var yoldaşlar. 600 manatlıq bu Sulutəpədə yerləşən bir sexə lazımdır. Çörəkçi və kündəçi işidir. Maaşı həm gündəlik, həm həftəlik, həm də aylıq vermə imkanları var. Amma əsas məsələ təcrübəniz olmalıdır. Və qeyd edeyim ki, istehsal etdikləri çörək də əsasən dönər çörəkləridir. Bundan əvvəl dayə işi bir dənə yerdə var yoldaşlar. 400 manatlıqdır bu. Bu isə Masazır qəsəbəsindədir. Bu da təcrübəli olan birini tələb eləyir. Heç olmasa bir 4-5 illik təcrübəniz olmalıdır, 5 illikdən artıq. Bu saat 11-dən, səhər saat 11-dən axşam 8-ə qədər olan bir işdir. Amma məvacibi çox azdır, bayaq bunlarla müqayisə elədikdə. Sonra dayə işi yenə də var imiş deyəsən, bir dəqiqə. Bəli, dayə işi 700 manatlıq olan variantı da var. Bu gənclik ərazisindədir yoldaşlar.
Bu 2 yaşlı qıza və 4 yaşlı oğlan üçün axtarırlar. Yəni peşəkar dayı axtarırlar. Yəni ki, ancaq öz övladınızı saxlamısınızsa, nəvənizi saxlamısınızsa, yəni elə şəxslər üçün deyil, yəni xəbəriniz olsun. Oğlan bağçaya gedir, evdə də 6-dan sonra olacaq və hər gün hazır yeməyi mütləq lazımdır. Dayının da 30-45 yaş arasında olan biri olmalıdır. Aktiv və zireh xanım olmağı lazımdır. Bazar günü də istirahət günüdür. 9-dan 9-a qədərdir. Yəni 12 saat işləyirsiniz. Sonra başqa iş yoldaşlıq xadimə işi var. Gündəliyi 25 manata. Bu Əhmədli metrosuna yaxındır. Burada belədir iş qrafiki. Yoldaşlar, burada əslində belədir. Mixdir belə deyim də. Həm xadimə işi var, həm də qabyan işi var gecə növbəsinə. Gecə növbəsinə xadimə işi, gecə növbəsinə qabyan işi daha doğrusu günorta 4-dən gecə 2-yə qədərdir. Xadimə işi isə səhər növbəsi üçün 12-dən axşam 10-a qədərdir. Hər ikisində də 20 manat pul verirlər. Amma bayaq burada 25 manat qeyd edirlər. Yəqin ki, texniki səhv yaşayıblar deyim, belə uyğunsuzluq var. Əsas məsələ 20 manatdır. İndi bəlkə də danışığa əsasən 25 manat da demək olur. O artıq sizlə o şirkətin arasında olan diyaloqdan asılı olacaq, danışıqdan asılı olacaq. Qabyan işi var 600 manatda yoldaşlar. Bu isə 28 may metrosunda yaxındır. Bu da bayaqki qabyan işinə oxşuyur. Amma fərqli idi bu yoldaşlar. O birisi misal üçün gecə 2-də bitirdi. Bu amma günorta 4-də başlayır, gecə 1-də bitir. Səhər növbəsi də var qeyd edeyim ki, səhər növbəsi 8-dən 5-ə qədərdir. Bu Ağşəhərdə yerləşən Lavazza Coffee Shop-a lazımdır. 40 yaşınız olmalıdır maksimum. Sonra fermaya da işçiyə ehtiyac var yoldaşlar. Fermada işçiyə ehtiyac var. 500 manatdır bu. Bu toyuq fermasına lazımdır. Ailə olsa daha yaxşı olar. Ailə üçün də qalmağa hər bir şərait verilir. Burada qeyd edilib ki, ailə olsa daha uyğun olar. Bu ümumiyyətlə Hövsan qəsəbəsindədir. Və əgər bunu qeyd edilibsə yoldaşlar, burada bundan da şübhə duymaq olar ki, yəni burada əslində ailə olmayan şəxslər də müraciət edə bilər. Yəni mütləq şəkildə qeyd edilmir, mütləq ailə olmalıdır. Sadəcə qeyd edilib ki, ailə olsa daha uyğun olar. Yəni daha üstünlük verə bilirlər. Amma siz əgər ailə deyilsinizsə, bəxtinizi sınamaq istəyirsinizsə, şansınızı sınamaq istəyirsinizsə, siz də müraciət edə bilərsiniz. Əgər toyuq fermasında işçi olaraq işləmək istəyirsinizsə, Hövsan qəsəbəsində 500 manatlıq bir işlə. Yəni tək işləsəniz böyük ehtimal ola bilsin qalmağa verməsinlər yer, xəbəriniz olsun. Sonra tibb bacısı işi var yoldaşlar. Harmony Health Hospitalda bu 400-500 manatlıq bir işdir. Əməliyyat otağı üzrə ən azı 1 illik təcrübəniz olmalıdır. Tibb bacısı üzrə ali və ya orta ixtisas təhsiliniz olmalıdır. Sonra Pionex şirkətində iş var yoldaşlar. Bank olmayan kredit təşkilatıdır bura. Burada sosial media nümayəndəsi işi var yoldaşlar. Bu iş yeri də həmçinin part-time olaraq da işləmə imkanınız var, xəbəriniz olsun. Bu amma sizdən bir çox şeylər tələb eləyir. Ali təhsil tələb eləyir, qrafik proqramlarını bilmək tələb eləyir və müvafiq vəzifə üzrə ən azı 1 illik iş təcrübəsi tələb eləyir. Sonra yoldaşlar texniki ofis rəhbəri işi də var. Bu isə inşaat sahəsi üzrə ali təhsil tələb eləyir sizdən. Bu da çox şey tələb eləyir. Kronox Construction-dadır. Əgər kifayət qədər bilik bacarıqlısınızsa, müraciət edə bilərsiniz. Misal üçün, tikinti şöbə rəhbəri vəzifəsində minimum 3 illik iş təcrübəsi tələb eləyir. Daha sonra yoldaşlar, bir dənə də iş olmalı deyilsən. Bir dəqiqə baxım, kontrol edeyim. Bir də təcrübə proqramı var idi. Az öncə də dediyim videonun qabağında 1300 manatdır. Ona da bəxtinizi sınaya bilərsiniz. Tövsiyə edirəm. Gəncsinizsə, potensialsınızsa, Google Ads Manager sahəsi ilə maraqlanırsınızsa, mütləq müraciət edin. Əliniz yana gedir. Bu qədər. Sağ olun, salamat qalın, işsiz qalmayın.